Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qonşusunu qətlə yetirməkdə ittiham olunan meyxanaçı Rəşad Dağlının cinayət işi üzrə ilk məhkəmə iclası bugün keçiriləcək. Oxu24.com xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Əskərova Məmmədovanın sədirliyi ilə baxılacaq. İş üzrə hazırlıq iclası saat 10.20-də başlayacaq. İclasda təqsirləndirilən şəxsin anket məlumatları dəqiqləşdiriləcək. İlkin dinləmələr keçiriləcək. Məhkəmənin gedişi barədə əlavə məlumat veriləcək. Hadisə ötən ilin noyabr ayında Qaradağ rayonunun Lökbatan qəsəbəsində qeydə alınıb. Rəşad Dağlı barəsində Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə yekun ittiham irəli sürülüb. Meyxanaçı verilmiş ittihamla təqsirini bilinərsə, 9 ildən 14 ilə kimi azadlıqdan məhrum edilə bilər.